Ordumuz od istiqamətində ermənilərə ağır zərbə vurub. Türkiyədəki mənbələrdən verilən məlumata görə ordumuz Kəlbəcər cəbhəsində 8 düşmən mövqeyini tamamilə sıradan çıxarıb. Düşmənin təxribatçı hücumlarının qarşısını almaq üçün tankların dəstəyi ilə Zod istiqamətində 2 kilometr irəliləyərək strateji yüksəkliklərin götürüldüyü xəbər verilir. Təsdiqlənməmiş məlumatlara əsasən ermənilər xeyli itki verib. Ermənistan Müdafiə Nazirliyi isə atışmaların intensiv olmadığını, müəyyən aralıqlarla davam etdiyini və ciddi itkilərin verilmədiyini bildirir. Allah ordumuzu qorusun. Bizə düşmənlərdə baxır videonun silinməsini istəyirlər. Sizdən xahişimiz videonu maksimum dərəcədə bəyənin və şərhlərə Qarabağ Azərbaycandır yazın.